bugün bayraq gününü qeyd edirik. Azərbaycanın rəsmi simvollarından biri olan bayraq ilk dəfə 9 noyabr 1918-ci ildə Müsəlman Şərqində ilk demokratik respublika olan Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurası tərəfindən təsdiq edilib. 1991-ci il oktyabrın 18-də Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında Konstitusiya aktı ilə Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyətinin varisi kimi onun dövlət rəmslərini, o cümlədən dövlət bayrağını bərpa edib. Azərbaycanın dövlət bayrağı 3 üfüqi zolaqdan mavi, qırmızı, yaşlı rənglərdən ibarətdir. Qırmızı zolağın ortasında ağ rəngli aypara ilə 8 yuşəli ulduz təsvir edilib. Bayrağın göy rəngi türkçülüyü, qırmızı müasir azadlıq ideologiyasını, yaşlı rəng isə İslamı tərənnüm edir. Qeyd edək ki, Prezident İlham Əliyevin 2009-cu il noyabrın 18-də imzaladığı sərəncamla 9 noyabr tarixi Azərbaycanda dövlət bayrağı günü kimi qeyd olunur. Bugünlə bağlı studiyamıza tarix elmləri doktoru Professor Anar İskəndərlini dəvət etmişik. Söhbətimizi onunla davam etdirəcəyik. Xoş gəlmişsiniz Anar müəllim. Xoş gününüz olsun. İlk öncə bayramınız mübarək olsun, bayramımız mübarək olsun. Anar müəllim, üç rəngli bayrağın tarixinə nəzər salaq bir qədər və bu tarix dönəmində bayraq hansı dəyişikliklərə məruz qalıb? Təbii ki, Azərbaycan Xalq Cümhuriyyəti elan olunana qədər Azərbaycanın milli demokratik ziyalıları gələcək cümhuriyyətin bayrağı necə olmalıdır sualının cavabını tapmışlar. Hələ 1907-ci ildə Əli bəy Hüseynzadə Hüzatda Azərbaycanın bayrağı neçə rəngdə olmalıdır? 3 rəngdə olmalıdır, yazırdı. Birincisi, türk hissiyatlı, İslam etiqadlı, firəng qafalı. Bir daha deyirəm. Yəni, 3 rəngi o belə verirdi. Türk hissiyatlı, yəni türkçülüdür. İslam etiqadlı o yaşıllıqdır və firəng qafalı, yəni Avropa yəni formasını isə qırmızı üçüncü verir. Yəni birinci təbii ki türkçülüdürsə, ikinci İslamçılıqdır, üçüncü isə təbii ki müasirlikdir. Amma biraz sonra Ziya Göyalp fikrinin, yəni Əli bəy Hüseynzadənin fikrinə dəyməsə də, rənglərə toxunmasa da, amma o da belə göstərirdi. Türk qanlı, İslam imanlı və müasirlik. Əslində o da rənglərə dəymədi. Amma 1900 artıq 15-16-cı illərdə, yəni fevral burji inqilabına qədər Məmməd Əmin Rəsulzadə özündən əvvəlki irəli sürülən konsepsiyaya dəymədi. Sadəcə onlara nə etdi? Dövrün, yəni Avropadakı gedən hadisələri Avropa müasirliyini nəzərə alaraq belə düşünürdü ki, birinci milli kimliyimiz kimi türklük varsa, ikinci bizim Avropaya can atmağımız Avropalı olmaq deyil. Avropa dəyərlərini qəbul etməkdir. Onlar artıq ikinci müasirliyidir. Yəni Avropalaşmaqdır, müasirləşməkdir. Amma dini, yəni dəyərlərimiz olaraq İslamı isə üçüncüyə salır. Və beləliklə də artıq 1918-ci ilin Cumhuriyyət qurulana qədər dövlət yoxdur. Amma düşüncələrdə nəzəri olaraq üçrəngli bayrağımız vardır. Və təbii ki, 1918-ci ilin mayında cümhuriyyət quruldu və qurulan cümhuriyyətin ən böyük problemi nə idi? Özgə şəhərdə, özgə paytaxtda elan olunub, bu da böyük problem nə idi? Ən böyük problem o idi ki, ordu yoxdur. Və belə çətin bir məqamda Şamyanın rəhbərliyi etdiyi Bakı Soveti qüvvələrinə qalib gəlmək üçün bir ordu ehtiyac vardı. Bu təbii ki, Qafqazistan ordusudur. Və bu ordu Azərbaycanın köməyinə gəldi. Azərbaycanın istiqlalı üçün əlindən gələni etdi. Mindən çox şəhid verdi. Və təbii ki, sentyabrın 15-də biz Bakı şəhərində, yəni Azərbaycan hökumətinin paytaxtı olaraq Bakı şəhərinə daxil oldu. Amma ona qədər isə iyun ayının 21-də eynən Osmanlı bayrağına oxşar biz o bayrağı qəbul etdik. Yəni Osmanlı bayrağını. Amma yenə deyirəm, bu müvəqqətidir. Bayaq qeyd etdim, noyabrın 9-da Azərbaycan hökuməti üçrəngli bayrağı qəbul etdi və beləliklə Azərbaycan tarixində üçrəngli bayrağımız fəaliyyətə başladı. Həm də necə başladı? Bizə məlumdur ki, Osmanlılar zora Mudros barışığına görə məğlub olan Osmanlı qoşunları Azərbaycanı məcburi tərk etdi və General Thompson başda olmaqla Ənzəldəki olan İngiliz qüvvələri Bakıya daxil olur.
həm də Bakının general qubernatoru kimi daxil olur, həm də milli hökuməti tanımır, qəbul etmir, daxil olub. Ona görə də Üzeyir Hacıbəylinin məsləhəti ilə biz Ənzəlidən Xəzər dənizi vasitəsilə Bakıya daxil olan və Bakı buxtasına daxil olan ingilis qüvvələrini qarşılamaq üçün ilk dəfə olaraq üçrəngli bayraqdan istifadə elədik. Yəni, biz dövlətimizin yəni gücünü göstərmək üçün ilk əvvəl onun bayrağını nümayiş elətdirdik. Bayraq dalğalandı. Amma təbii ki, bayrağın sonrakı taleyi də o qədər də uğurlu deyildi. Bakıda general qubernatorluq qurulub, doğrudur. Dekabrın 7-sində Azərbaycan parlamenti fəaliyyətə başlayıb, amma ingilislər bizim qarşımızda şərt qoyub. Yalnız parlament günləri, bir dördüncü günləri parlament binasında bayraq asıla bilər, parlament iclası qutaran kimi isə üçrəngli bayrağımız endirilirdi. Bu da təbii ki, 19-cu ilin ortalarına qədər çəkdi. Avqust ayının ortalarında ingilis qüvvələri Bakını tərk edəndən sonra üçrəngli bayrağımız, yəni dekabrın 7-sində deyildiyi kimi, bir kərə yüksələn bayraq bir daha enmədi. Tam 1920-ci ilin may ayının 3-ünə qədər həmin bayraq Azərbaycanın səmalarında, Azərbaycanın lazım olan yəni o məsul yerlərdə dalğalanmağa başladı. Anar müəllim, tarix boyu bu bayraq dəyişikliyə məruz qalıbmı? Qalıbsa hansı dəyişikliklər olub? Əlbəttə ki, 1920-ci ilin yəni mayın 3-ündə Cümhuriyyətin üçrəngli bayrağı endirildi. Birazdan Azərbaycan Sovet Sosialist Respublikasının bayrağı qaldırıldı. Azərbaycan Sovet Sosialist Respublikasının bayrağı da Azərbaycan tarixində 3 dəfə dəyişdirilib. Yəni bayrağı da. Amma təbii ki, bu 1990-cı ilə qədər çəkdi. 1990-cı ilin noyabrında bizə məlumdur ki, yəni noyabrın 17-sində Naxçıvan Muxtar Respublikasından Naxçıvan Ali Məclisinin sədri ilk dəfə olaraq üçrəngli bayrağı yenidən yəni Azərbaycan tarixinə gətirdi. Doğrudur, ona qədər Qız Qalası üzərində üçrəngli bayraq qaldırılmışdı. Azərbaycanın ayrı-ayrı ali məktəblərində, o cümlədən Bakı Dövlət Universitetindəki olan tələbələrin bir hissəsi üçrəngli bayraqla bağlı müəyyən məsələləri dövrəyə cəlb etmişdilər. Samizdat deyilir, harsa nəsə yazılırdı. Ancaq bunlar təbii ki, dövlət orqanları tərəfindən, xüsusi xidmət orqanları tərəfindən ağır şəkildə cəzalandırılırdı. Və 2-ci dünya müharibəsi illərində Türkiyə müharibə cəbhələrində olan insanlar, Türkiyədən gələn insanlarla görüşəndə əsgərlər, çünki üçrəngli bayraqla bağlı onlardan fikirlər öyrənmişlər. Berlindəki olan, Almaniyadakı olan, Azərbaycan həbs düşərgələrində olan, Alman həbs düşərgələrində olan Azərbaycanlar üçrəngli bayraqla bağlı müəyyən biliyə malikdirlər. Amma ümumilikdə götürəndə isə Sovet dönəmi elə sərt bir dönəm idi ki, 70 il ərzində rəsmi olaraq bu bayrağı kimsə bu bayraqdan istifadə eləsə o mümkün olan deyirdi. Ən yaxşısı halda nə ola bilirdi? Kimsə evində vaxtına qalan üçrəngli bayraq var idi. O bayrağı bəlkə də gecələr qaranlıq olanda heç kim olmayanda baxırdı və üçrəngli bayraq bağlıdakı 18-20-ci illəri xatırlayırdı. Belə ola bilər. Amma başqa formada təbii ki, üçrəngli bayraqdan istifadə etmək ümumiyyətlə mümkün olan şey deyildi. Anar müəllim, ilk bayrağın dizaynını kim verib? Çox maraqlıdır yəni bu. Əslində bu barədə, qoy deyim, rəsmi olan bir şey yoxdur. Rəsmi olan odur. 1918-ci ilin noyabrın 9-unda üçrəngli bayraq qəbul olundu. Amma nəzəri cəhətdən qeyd etdi, bir də təkrar edirəm ki, bu bayraqla bağlı yəni fikirlər Əlbə Hüseynzadədən gəlirdi, Ziya Göhbaldan gəlirdi, Məmməd Əmin Rəsulzadədən gəlirdi, bu oldu. Amma dizayner kimlər tərəfindən, təbii ki, o hökumətdə o zaman bu işdən, yəni kargüzarlı işlərdən məşğul olub, kimlər məşğul olubsa onlar verilib, onlar haqqında rəsmi bir məlumat yoxdur. Ancaq hilal və 8 güşə ilə bağlı isə... Elə o suala gələcək, Anar müəllim. Bəli, buyurun. Bir çox bayraqlarda ay ulduz təsviri var da, yəni biz bunu bilirik. Bax, Azərbaycanın bayrağında 8 güşəli, məsələn, Türkiyədə deyəsən 5 güşəlidir ulduz. Bəli, bəli. Azərbaycanda 8 güşəlidir. Bax, bu 8 güşənin mənası nədir? Əslində, hilaldan başlayaq, aydan başlayaq. Bütün Türk dövlətlərində və sonradakı olan müsəlman dövlətlərində. Bu ay var, ay para var. Türkiyə Cumhuriyyəti olsun, Azərbaycan olsun, bu gün də Pakistan olsun, hansı dövlətlər, yəni vaxtı ilə mövcud olan bütün Türk dövlətlərində bu olub. Amma 8 güşə ilə bağlı rəsmi sənəddə heç bir şey yazılmadığına görə, məsələn, Fətəlxan Xoyski yazırdı ki, 8 Oğuz tayfasını xatırladır. Və ya Cəfər Cabalı yazırdı ki, Azərbaycan sözü əski əlifbada 8 hərfdən ibarətdir, ona ehtiva edir. Bunlar hamısı ehtimallardır. Doğru
ehtimal nədən ibarətdir? Müqəddəs Məkkə və Mədinə şəhərlərində hansı böyük məscidlər varsa, məscidin tavanında bu 8 güşə var. Əslində İslam, həm də axı bizim bayrağımızın, yəni bir zolağı İslamla bağlıdır. Və İslamda 4 gücdür. 2 qat güc isə 8-dir. Və təbii ki, o mən belə ehtimal edirəm ki, daha doğrusu doğru ehtimalından ibarətdir ki, bir zolaq İslamla bağlı olduğuna görə 8 güşə də İslam dinindən gəlir. Yəni 2 qat gücdür və misaldır mən gücü. İslamın bəli və həm də elə bizə belə deyə də yaranan dövlətin bayrağında İslam varsa, onda İslamı təcəssüm edən də nəyisə olmalı idi. Avropa ilə bağlı qırmızılı varsa müasirliyə məlum idi. Türkçülük milli mənliyimiz idisə, etdi mənliyimiz idi. Təbii ki, İslamla bağlı nəyisə olmalıdır və bu gün də yenə deyirəm ki, bir daha o ən böyük müqəddəs məscidlərdə, böyük məscidlərdə ki, bütün onların dinə tavanlarının 8 güşə var, bu ehtimal daha doğru ehtimaldır. Amma Oğuz tayfalarının 8 olması ilə bağlı, əski Azərbaycan sözünün əski 8 olmasından bağlı və ya bəzi ehtimallarda var ki, 8 xal yaşayır. Əslində Azərbaycanda 8 xal yox, kifayət qədər daha çox yaşayır və bu mənada deyirik ki, yəni 8 güşə bununla bağlıdır. Ancaq bir şey qeyd edək ki, Azərbaycanın üç rəngli bayrağı doğrudan da müqəddəsdir və doğrudan da bu bayrağın üç rənginin hər biri haqqında saatlarla danışmaq olar. Yəni dövlətin yaranışına bağlı, yəni türk kökündən bağlı, yəni İslami dəyərlərlə bağlı və müasirləşməklə bağlı. Siz görün, bütün, məsələn, Əlbəy Hüseynzadə nə yazırdı? Yazırdı, biz Avropada nə istəyirik? Biz Avropalıları istəmirik, biz Avropanın dəyərlərini istəyirik. Azərbaycan yenidən öz dövlətinin müstəqilini bərpa edəndən sonra biz Avropa Şurasının üzv olmaq üçün nə üçün oldu? Avropa dəyərlərini daha yaxından dərk edək və Azərbaycan cəmiyyəti də o dəyərlərdən belə də kənarda qalmasın. Və Azərbaycanın milli bayrağı və Avropa müqayisə edin. Fransanın da bayrağında 3 rəng var. Almaniyanın bayrağında 3 rəng var. İtaliyanın bayrağında 3 rəng var. O rənglərin heç biri təsadüfi deyil. Fransa Burji inqilabında bu bayrağı qəbul olunarkən Bourbonları devirdilər. Ancaq Bourbonların rəngini saxladılar. Ondan sonra o iki rəmzdək, yəni vətəni və milləti ora əlavə etdilər və Fransa tarixində onun üç rəngli bayrağı gəldi. Azərbaycanın bayrağı da yəni tarixi bir bayrağıdır, müqəddəs bir bayrağıdır. Bir daha deyirəm ki, çünki hər bir rəngi ilə bağlı, əslində rəng deyil. Əslində hər bir saatlarla danışmaq olar və bilavasitə Azərbaycan xalqı ilə bağlı, Azərbaycan tarixi ilə bağlıdır. Bəlkə də Cümhuriyyət xadimlərinin ən böyük uğurlarından biri də bundan ibarətdir ki, onlar mübahisəsiz olaraq bu üç rəngli bayrağı qəbul etdilər. 70 illik Sovet dönəmində bu bayrağdan biz məhrum edildik, amma Azərbaycan yenidən öz dövlət müstəqilini bərpa etdikdən sonra biz yenidən həmin üç rəngli bayrağı bərpa etdik. Anar müəllim, bugün müxtəlif məkanlardan bayrağın asıldığının şahidi oluruq. Yəni, hansı məkanlardan olar bayrağı asmaq, hansından olmaz? Əslində, bayrağla bağlı yəni, Azərbaycan dövlətinin, parlamentinin yəni, qanunları var, qərarları var. Bayraq müqəddəsdir. Bayraq müqəddəsdir, bayraq hər yerdə asıla bilməz. Qurani kərim müqəddəsdir. Biz Qurani kərimi hər yerdə qoymuruq ki, bayraq da müqəddəsdir, bayraq da o yerdə olmalıdır ki, o yerə layiqdir, o yer bayrağımıza layiqdir. Və bu mənada kimsə bayrağı çox istəyir, haradasa eyvanından asır yox. Bəlkə də bayram günü mümkün olan şeydir, ümumi bir tədbirdir. Amma ümumilikdə dövlət qanunla necə təsbit olunubsa, həmin şəkildə olmalıdır. Həm də bayraq nədir? Hətta tarix boyu bütün dövrlər, bax İslam dövründə bayrağı daşıyan insan şərəf duyurdu ki, o bayrağı daşıyır. Əlində bayraq şəhid olacaq, ancaq o tarixə düşəcək. Və o bayraqlardan sonra hətta bayrağı kim götürəcək, o da məlumdur. Çünki bayraq yerə düşməməlidir. Yəni, tarix boyu bayraq qədər insana sevinc gətirən yoxdur. İdman yarışlarında insanın başı üzərində ilk dalğalanan rəms dövlət bayrağıdır. Yəni, göz yaşını ona görə töpürsən. 2016-cı ildə Lələ Təpə uğrunda döyüşlərdə biz ilk əvvəl nəyi fikirləşirdik? O təpədə nə olmalıdır? O təpədə bayraq sancılmalıdır. Və bu mənada da ki, dünya tarixində bayraq həmişə ən rəmzlər içərisində ən birinci olub.
Yəni kim bayrağı götürəcək, kim bayrağı daşıyacaq, kim bayrağı asacaq? Sadə olmasa bir kobud bir misaldir. Bəlkə də kobud da deyil. İkinci Dünya Müharibəsində yəni Berlin alarkən bayrağı sovetlərdən, sovet əskərlərindən kimlər sancacaq? Artıq 3 ay qaba məlum idi ki, bu bayrağı kimlər sancmalıdır və hansı millətin nümayəndələri olmalıdır. Stalin millətcə gürcü olduğuna görə hökmən orada bir gürcü olmalıdır ki, yəni faşizmin dağıdılmasına, məhv edilməsində, yerlə yesdirmə, suqut edilməsində hansı xalqın nümayəndəsi o bayrağı sancır. Və bu mənada da, yəni bugün də, yəni Azərbaycan cəmiyyəti üçün bayraq müqəddəsdir. Aqanyok jurnalında vaxtilə bir azərbaycanlının adı, familiyası var idi ki, əlində bayraq 92-ci ildə, yəni Alban kilsəsindən Emir əlində bayraq var. Və o, yəni 5 gün o Alban o kilsədə o müdafiə olundu tək-tənha, amma düşəndə ki, onu hansı yollansa, yəni o yol da məlumdur. Xocalı qaçqınlarını gətirir, əgər bayraqla düşməsən, bu Xocalı əsirlərini öldürəcəyik. O bayraqla düşəndə görülür ki, onun əlində bayraq var. Və yəni bunu hətta erməni düşmən də olsa, bu faktdan imtina edə bilmədi ki, bayrağa bu boydan məhəbbət var. Türkiyə Cumhuriyyətində bizim üçün təbii ki, hər birinci önəm odur. Yəni, birinci biz onlardan görmüşük ki, bayrağa nə boydan məhəbbət var. Və elə Azərbaycan Xalq Cümhuriyyəti dövründə, Kasapet yığınında gedən döyüşlərdə, əskəran döyüşlərində hər bir azərbaycanlının, baxırız, silahı yox, ərzaqı yox, amma hər bir azərbaycanlı fikirləşirdi ki, Əsgəran qalasına birinci bayrağı o sancmalıdır. O dağlarda, Kasapet dağında döyüşdə ilk bayrağı ilk dəfə olaraq əlindən daha çox, silahından daha çox bayrağını orada sancmalıdır. Və bayraq doğrudan da bugünkü Azərbaycan tarix üçün şərəflidir. Bir neçə gündür şəhərin bütün yerlərində bayramla bağlı, ilə Bakı Dövlət Üniversitində bütün pəncərələrində bayraqlar asılıb. Bu həm də bir çağırışdır. Həm də bir çağırışdır ki, yəni gün o gün olacaq ki, yəni tezliklə olacaq ki, Azərbaycanın işğal olmuş torpaqlarını biz azad edəcəyik. Biz və bizim şəhərli bayrağımız Azərbaycanın bütün ərazisində dalğalanacaq. Çünki bir xalq olaraq tarix boyu bizim heç bir xalqın torpağında, heç bir millətin torpağında gözümüz olmayıb. Ancaq bu həm də o demək deyil ki, kimsə bizim torpağımıza daxil olursa, biz onun başını sığallamalıyıq. Və qəti geri çəkilmələr olar, tarixdə minlərlə misal gətirmək olar. Ancaq bizim ümdə arzumuz, ümdə fikrimizdən ibarətdir ki, bütün Azərbaycan öz ərazi bütövlüyünə nail olmaqla və onun üçrəngli bayrağı Azərbaycanın hər yerində dalğalanmaqla onda biz rahat nəfəs ala bilərik ki, bizim üçrəngli bayrağımız Azərbaycanın hər yerində rahatca olar, dalğalanır və biz onunla fəxr edirik. Anar müəllim, bəzi mənfi faktları da qeyd eləmək lazımdır. Bəzi dövlət əhəmiyyətli tədbirlərdə hətta bir də görürük ki, bayrağı tərsinə asırlar. Bax, buna qarşı hər hansı bir tədbir, cəza tədbiri deyək, görülməlidirmi? Nə məsləhət görürsünüz? Azərbaycanın bədxahları kənarda bunu bilərəkdən edir. Amma Azərbaycanın daxilində biz heç bir zaman belə bir hərəkətimiz olmamalı ki, deyək ki, bilmədik. Nəyi bilmədik? Bayrağımızın rənglərini biz bilmiriksə, onda biz necə o bayrağın sahibiyik? Bayrağın sahibi isə biz bir mənalı olaraq əzbər bilməlik göz yumur ki, ilk rəng hansıdır? Yəni, ikinci üçün. Ona görə, yəni Azərbaycandan kənarda bədxalarımız bunu elə bilər. Ancaq biz də həmin dəqiqə orada varıqsa, xəbərimiz varsa, reaksiyamızı verməliyik ki, bu belə. Amma ölkə daxilində isə, yenə deyirəm ki, Azərbaycan bayrağına qarşı belə hərəkət yol verilməzdir və təbii ki, cinayət maddələrində hansı maddələr varsa, bununla bağlı tədbirlər görməlidir. Bir daha deyirəm ki, bir şey müqəddəsdirsə, bir şey hamınındırsa, hamı onu öz övladı kimi qorumalıdır. Necə evdə bir uşaq varsa, ana bütün övladlarını əzbər sayır, yaşına qədər, gününə qədər bayrağın da rəngləri elə olmalıdır. Təsadüfən bilmədim, bu ifadə bir mənalı olaraq qəbul olunan ifadə deyildir.
Anar müəllim, son vaxtlar bu bayrağa qarşı hörmət daha da artıb, iki qat artıb. Siz bayaq qonşu Türkiyəni misal gətirdiniz. Yəni orada bayrağa həqiqətən bax bu uşaqlarda, gənclərdə bu bayrağa hörməti artırmaq üçün, sevgini artırmaq üçün daha hansı tədbirləri görmək lazımdır? Mənə belə ki, son il dövrdə artmağın prezidentin sərəncamı və bayraq dövlət bayrağı gününün bayram edilməsi və əlbəttə ki, bayrağa olan münasibəti artırdı. Həm də ki, Guinness-in rekordlar kitabına düşən, yəni o bayrağın, yəni bayraq meydanında qaldırılması 162 metrli bir bayraq Sezar Afat gəlməsin. Yəni onun uzunluğu 70 metr, eni 35 metr. Bu doğrudan da Bakıya gələn xaricilər, Bakıya gələn qonaqlar, həm də qürur vericidir ki, kimisə gələndə amma bu bizim bayraq meydanımızdır və biz bu bayraq uğrunda mübarizə apardıq və 70 ildən sonra bunu əldə elədik. Bu gün də mənə belə deyir ki, yəni orta məktəb dərsliklərində belə, yəni həftə ibtidai sinflərdə bayraqla bağlı şeirlərimiz var, bayrağa olan münasibət var. Və bu mənada, yəni həm də bir daha təkrar edirəm, prezidentin sərəncamından sonra bayrağa olan sevgi daha da artdı. Və bir daha deyirəm ki, siz görün, 2016-cı ildə Lələtəpə döyüşlərindən sonra elə ki, hər evdə, hər ocaqda bayrağın sayı artdı. Yenə deyirəm, qələbə müjdəçisi bayraqdır, qələbəni bizə ilk çatdıran bayraqdır. Yəni bizim təbliğ etdiyimiz elə bir televiziya olsun, radio olsun, görürsünüz, hər birimizin birinci öyündüyümüz bayrağıdır, bayrağın yandı. Və mənə belə gəlir ki, son dövrün uğurlarda bunlarla bağlıdır. Amma bayrağa məhəbbət, torpağa məhəbbətdir, xalqa məhəbbətdir, dövlətçiliyə məhəbbətdir. Son nəticədə özümüzə böyük məhəbbətdir. Özümüzə böyük hörmətimiz varsa, bizim dövlət rəmzi olan bayrağımıza da o hörmət olmalıdır. Və bu mənada mən də bir fürsətdən istifadə edib bütün Azərbaycan xalqını, yəni Azərbaycandan kənarda yaşayan, Azərbaycanda yaşayan bütün Azərbaycanlıları Dövlət bayrağı günü münasibəti ürəkdən təbrik edirəm. Gün oyun olsun ki, o bayrağın sədaları bir daha təkrar edirəm ki, Azərbaycanın hər yerindən gəlsin. Təşəkkür edirik, Anar müəllim. Bir daha bizə sizi təbrik edirik. Belə, qonağımız tarix elmləri doktoru professor Anar İskəndərli idi. Biz bugün bayraq günü ilə bağlı söhbət edirdik. Görüşərik.